Qax şəhər sakini 1953-cü il təvəllüdlü Davud Həsiloğlu Yusufovun itkin düşməsi barədə onun yaxınları Qax rayon polis şöbəsinə məlumat veriblər. Məlumata görə Davud Yusufov mayın 25-də axşam saatlarında yaşadığı evdən siqaret çəkmək adı ilə çıxıb və bir daha geri qayıtmayıb. Uzun illərdir həyat yoldaşı ilə birlikdə yaşayan 70 yaşlı Davud Yusufov bu vaxta qədər bir dəfə də olsun evi tərk etməyib. Onun son vaxtlar özünə qapandığı, vaxtını yatmaqla keçirdiyi də deyilir. 3 gündür qardaşım itkin düşüb, sakit adam olub, heç yerə tək gedən olmayıbdır. Heç yerə o tək çıxmayıb evdən. Xahiş olunur görənlərdən, iş yol astanovkalarda, avtobusda, marşrutlarda kim görübsə bizə xəbər versinlər. Özü əgər bizi görürsə, eşidirsə, özü gəlsin, bizi rahat qoymasın, gözü yolda qalmayaq biz. 2 gündür axtarırıq, tapa bilmirik. Görənlərdən xahiş edəyəm ki, bizə məlumat versin. Hər yeri axtarmışıq, tapa bilmirik. Gedən idi marifəçdə? Yox, heç ara gedən deyildi. Gedəndə də yoldaşı ilə, qohumlara, qardaşı ilə gedəndə də yoldaşı ilə gedib. Tək heç ara çıxan deyildi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, itkin düşən şəxslə bağlı hazırda axtarış tədbirləri davam edir. Hazırda polis əməkdaşları tərəfindən onun tapılması istiqamətində zəruri axtarış tədbirləri həyata keçirilib. Qeyd edilib ki, Davud Yusufov evdən çıxarkən üzərində pul və şəxsiyyət vəsiqəsi də götürməyib. Onu görənlərin Qax rayon polis şöbəsinə məlumat vermələri xahiş olunur.